İndi biz bu ringə, yox, bu səhniyə Rövşən Əzizovu dəvət edəcəyik. Biz həftə ərzində onun çox maraqlı döyüşlərini, çıxışlarını gördük. O, bugün sonuncu dəfə bu səhnədə revanş göstərəcək. Və Rövşən Əzizov bugün həm qolunun, həm də səsinin gücünü göstərəcək. Dəvət edirik səhnəyə. İnanıram, hər zaman olduğu kimi. Mən düşünürəm ki, mən bir nömrə olmaq üçün doğulmuşam. Amma əzizlərim, canlarım, ciyərlərim, mənə dəstək olun. Mənə səs verin ki, səsinizə mən də səs verim. I have faith, and having faith gives me power and strength to overcome any challenge that I face. And I believe I will be well able to enjoy my victory with the help of the greatest power. Punch when you have to punch, and kick when you have to kick. Keep your mind on the warrior. Believe in your powers. Abilities and victory will be in your hands. Hey! Now I'm back on my feet, just a man in his will to survive. So many times, eat up your sympathies. You change your passion for glory. Don't lose grip on the dreams of the past. You must fight just to keep them alive. It's me. Shaggy!
Rövşən Əzizov. I want to be number one and I believe I will be. Bravo Rövşən, bravo. Yolan Qrivruma alqışları müşahidəyilə. Sözün aşırı həm Rövşənə, həm buradakı səhnə dekorumuza görə çox narahat oldum, amma yaxşı ki, heç bir şey olmadı, hər şey qaydasında. Rövşənə uğurlar arzu edir. Bizim həftənin Qrivrumun çox pozitiv, dinamik, crazy ruhlu iştirakçısına yaxınlaşmaq istəyirəm. Rövşən, dünən sən çox məyusəyləşmişdin, amma bugün biz əsl səni görürük yenidən, əhval bir ruhuya yenə yüksəkdir və çox pozitivsən. Buna səbəb nədir? All world, I'm the happiest man in the whole universe. Biz çox sevinirəm. Niyə? Mən deyəcəm. Biz dünənlər düzdür, mən məyus idim. Çünki dünənlər mən gələndə, mənim sadəcə soyuqdan belə səsim biraz pis olmuşdu deyə, mən düşündüm ki, pis oxuyacam mahnını. Açığın isə mahnı ifasından sonra evə getdim, biraz fikirlədim, ay Allah, yəqin kimi mahnı pis ifaləmişəm. Amma yolda bir yaşlı qadının mənim qarşıma çıxması mənim demək olar ki, bütün əhvalımı dəyişdi. Dedi ki, əbala, sən o mahnını elə oxumusan ki, valla, elə istəyədim ştanqanı, qaldırım mən oğlum idmançı. Amma bu günlər həqiqətən inanıram ki, dərs edeyim, 220 salı məktəb mənə dəstəkləyəcək. YouTube-un gözləsi 220 salı məktəb mənə dəstək verəcək. Buna inanıram. Just the name in his wheel to survive. So many
Superiority of another man because of his color. God bless you, my friend.